Arvadına hediye almadığı için evden getdi. Hacı Qabulda Aygül Sultanova adlı qadın 20 gündür evinə dönmür. Həyat yoldaşı Rövşən Sultanov bildirib ki, hadisə hədiyyəyə görə baş verib. Söz söhbətsiz ailə olmur, amma elə bir ciddi problemimiz də yoxdur. Yanvarın 12-si Aygülün ad günü idi. Məndən hədiyyə istəmişdi. Mən də dedim ki, maaşımı alım, ayın 15-i hədiyyəni alacağam. Cavabım xoşuna gəlmədi və hirslə mənə, sən indi sabah məni evdə taparsın dedi. Mən də düşündüm ki, qadındır, əsəbləşib yəqin. Ayın 13-ü səhər saat 7-də işə getmişəm. Uşağın dediyinə görə mənim ardımca da o paltarlarını yığıb və evdən çıxıb gedib. Rövşən Soltanov sözlərinə əlavə edib ki, arvadı bununla artıq 3-cü dəfədir evdən gedir. Daxili İşlər Nazirliyi baş vermiş faktla bağlı əhaliyə müraciət edərək 34 yaşlı Aygülün yeri barəsində xəbəri olanlardan qeyd edilən əlaqə vasitələrindən birinə məlumat vermələrini xahiş edib.